İranda səfərdə olan Ermənistanın baş naziri Nikol Paşinyan bu ölkənin ali rəhbəri Əli Xameneyi ilə görüşüb. Bu barədə məlumatı TASİM agentliyi yayıb. Görüşdə həmçinin hazırda İran prezidentinin səlahiyyətlərini icra edən Məhəmməd Möhbər də iştirak edib. Xatırladaq ki, Nikol Paşinyan helikopter qəzasında həlak olan İran prezidenti İbrahim Rəisi və digər İranlı məmurların vida mərasimində iştirak etmək üçün Tehranda səfərdədir.